Bakının dostuna İranla bağlı yeni missiya verildi. Dünya bu cavabı gözləyir. ABŞ-ın İranla müharibəyə son qoymaq üçün 15 maddəlik sülh planı hazırladığı bildirilir. Məlumata görə ABŞ prezidentinin Yaxın Şərq üzrə xüsusi nümayəndəsi Steve Witkoff və kürəkəni Jared Kushnerin hazırladığı bu plan Pakistan vasitəsilə İrana çatdırılıb. Lakin hazırda nə rəsmi Tehranın, nə də İsrailin planla bağlı dəqiq mövqeyi bəlli deyil. Digər tərəfdən İranın bəzi gəmilərdən Hörmüz boğazından keçmək üçün ödəniş tələb etdiyi bildirilir. Məlumata görə Hörmüz boğazındakı vəziyyət və müharibə nəticəsində yaranan iqtisadi çətinliklər ABŞ-ı sülhü tezləşdirməyə vadar edib. Global Info azda danışan analitik Akşin Kərimov deyib ki, martın 24-də adı açıqlanmayan mənbələr Axiosda ABŞ və regional tərəfdaşların, o cümlədən Misir, Türkiyə və Pakistanın 26 martda İranla yüksək səviyyəli sülh danışıqları keçirmək barədə müzakirələr apardığını bildirib. Lakin onlar İranın cavabını gözləyirlər. Pakistanın baş naziri Şahbaz Şərif 24 martda ölkəsinin ABŞ-İran danışıqlarına ev sahibliyi etməyə hazır olduğunu bildirib. Adı açıqlanmayan bir İran mənbəsi martın 24-də Cinnə deyib ki, Vaşinqton Tehranla müxtəlif vasitəçilər vasitəsilə əlaqə saxlayıb. Mənbə iddia edib ki, ABŞ və İran arasında tam danışıqlar olmayıb. Tehrandakı 3 yüksək vəzifəli mənbə 24 martda Reutersdə ayrıca bildirib ki, İran ABŞ ilə potensial danışıqlarda mövqeyini sərtləşdirir. Mənbələrə görə İran gələcək hərbi əməliyyatlara qarşı zəmanət, müharibə dövründəki itkilərə görə kompensasiya, Hörmüz boğazına rəsmi nəzarət və ballistik raket proqramına heç bir məhdudiyyət qoyulmamasını tələb edəcək. New York Times diplomatik mənbələrə istinadən yazır ki, Pakistan vasitəsilə təqdim edilən 15 maddəlik təklif İranlılara göndərilsə də, bu, Prezident Trumpa daha çox hərbi seçim verə bilər. Yəni ABŞ-ın İrana bölgədəki müharibəyə son qoymaq üçün 15 maddəlik plan göndərməsinə baxmayaraq, Pentagon təxminən 2000 hava desant əskərinin Yaxın Şərqə yerləşdirilməsi əmrini verib. Bu ölkələr İrana qarşı savaşa qoşula bilər. Birləşmiş Ərəb Əmirlikləri və Səudiyyə Ərəbistanı İranla hərbi münaqişəyə girməyi düşünür. Axar az xəbər verir ki, bu barədə Bloomberg mənbələrə istinadən məlumat yayıb. Fars körfəzindəki ərəb ölkələri ABŞ və İsrailin İrana qarşı müharibəsinə qoşulmağı düşünür. Tehran onların kritik infrastrukturuna hücumları davam etdirərsə, onlar bunu etməyə məcbur ola bilər, məlumatda deyilib. Agentlik iddia edir ki, İran zərbələrinə məruz qalan bu iki ölkənin səbri artıq tükənməkdədir. Fars körfəzinin digər ölkələri də Tehranla münaqişəyə doğru irəliləyir. Qeyd edək ki, ABŞ və İsrail İrana qarşı hərbi əməliyyatlara 28 fevralda başlayıb. İran İsrailə və ABŞ-ın Yaxın Şərq ölkələrində yerləşən hərbi obyektlərinə, o cümlədən enerji infrastrukturuna zərbələrlə cavab verir.